Heç də belə nikbin ola bilmirəm, bağışlayın. Çünki dünyada 50 milyondan yaxın insan Azərbaycan dilindən istifadə edirsə, özünün ana dili hesab edirsə, bu böyük bir rəqəmdir. Amma onun internetdə bəlli bir axtarış sistemlərindən tutmuş, ümumiyyətlə, resursları yoxdursa Azərbaycan dilində, bu artıq bizim böyük faciəmizdir. Biz bugün Qarabağda müharibə aparırıq, amma Qarabağla bağlı, təbliğatla bağlı bir applicationlarımız yoxdursa, kitabla bağlı, ədəbiyyatla bağlı, elmlə bağlı, mobil əlavələrimiz yoxdursa, demək biz çox geridə qalmışıq. Və ona görə burada nikbin olmaq olmur. Bizim həm də, üzr istəyirəm, verilişin sonundur, bağışlayın. Amma bir mühüm məsələ nə deməliyəm ki, immunitet məsələsi var. Yəni, bizim sosial istifadəçilərimiz, bəli, çox doğru deyirsiniz, təhsildə olan problemlər və s. və s. və s. boşluqlarımız var və sosial şəbəkə o boşluqları çox gözəl doldurub, onu həmən Azərbaycan insanı öz dövlətinə qarşı da çıxara bilər, öz vətəninə qarşı da çıxarda bilər. Çünki ideologiya, təbliğat və bilirsiniz ki, çox böyük silahdır və asanlıqla bunu eləmək olar. Demək, bizdə bir immunitet yaranmalıdır. Bu immuniteti də dövlət qurumları, QHT sektoru və əlbəttə ki, bizim ali məktəblər, elmi tədqiqat institutları durmadan işləməlidir. İnsanlar, minlərlə insan bəlkə işləməlidir bunun üzərində. Çünki bu başqa yolumuz yoxdur. Biz artıq informasiya əsrindəyik və bu məsələdə biz geri çəkilə bilmərik. Mən sosial şəbəkələrdə necə görünürəm? Qısaca bir cümlənin onu deyim. Mən sosial şəbəkələrin lap əvvəl yaranışında olduqca fəal və çalışırdım hər bir emosiyanı, fikri və s. bildirim. Amma son bu koronavirus başlayandan deyərdim ki, mən ümumiyyətlə sosial şəbəkədə heç nə paylaşmamağa çalışıram. Niyə? Birincisi, bizim ölkəmizdə çox böyük başa düşülmək problemi var. Biz hərfləri bilirik, hecaları da oxuya bilirik, amma söz şəkilində oxuyanda sözün mahiyyətini başa düşmürük. Hərfləri tanıyırıq. Nə yazdığımızı bilirik, nə oxuduğumuzu bilirik. Bu dəqiq belə bir şeydir. Və sosial şəbəkədə biz çox gülməli görünürük. Hətta ən qlobal məsələlərdə, ümumilli məsələlərdə elə zəif, bəsit və bayağı yazılar yazırıq ki, və çox təəssüf edirəm Çingiz bəy, siyasət adamlarımız da bu səviyyədədir. Dövlət adamlarımızın içində bu cür səviyyədə olanlar var. Elm, təhsil, mədəniyyət xadimlərinin bax, bu səviyyəsi var. Və əgər bir ölkədə ki, həmən sosial şəbəkədə 8 qəzet baş redaktoru bir, iki cümlədə 3 dənə rahat səhv buraxırsa, biz kimdən nəyi öyrənək? Yeganə yolumuz özümüzü qorumaqdır. İnformasiyadan özümüzü qoruyaq ki, bizi xəstələndirməsin koronavirus kimi.